Kanalımıza müraciət edən Tərtər rayon sakini Məhəmməd Şükürov bildirir ki, COVID-19 əleyhinə peyvənd olunduqdan sonra səhhətində problem yaranıb. Bununla əlaqədar müalicə olunmasına baxmayaraq kurs bitdikdən sonra yenidən ağrıları başlayıb. Şəhid atası əlavə edir ki, maddi cəhətdən imkanı olmadığından müalicəsini davam etdirə bilmir. O, kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona yardım edilməsini xahiş edir. Hər vaxtınız xeyli olsun, əziz və dəyərli dostlar, sizlərin hər birinizdən videonu bəyənib, bura yazıb və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə çəkiliş etdiyimiz şəhid atasının problemini istimaləşdirmiş olursunuz. Bu günləri biz Tərtər rayonunun Qaynaq kəndində Məhəmməd Usuboğlu Şükürovun şəhid atasıdır. Nədir problemin dayı? Vallahi o vaxtın vırlanandan o vaxtın ki vırlayayım ha. Evet. Ümumiyyətlə belə müalicə zad olmursan mı? Müalicə getmişim, başa oldum geldim. Ha. Oldum, müalicə oldum geldim yine üstələdim ben. Köməkli zad belə xəstəxana filan eləmir? Xəstə elədi, oran Bakı elədi vallahi. Elədi qadınam, elədi yəni. Ama yine yaxşı olmadı. Yine yaxşı olmadı. Belə də həkimlər belə sizə diqqət, belə qayğı hamısını elədirə qalan vallahi, hamısını. Amma elədirə vallahi yaxşı. Müalicə tam yaxşı oldu gəldi yoxsa? Yox, yox, tam yaxşı olmadı. Belə gəldim yıxıldım indi. Sağ qurban olum. Aha. Bir bax belə qan zəhərlənə. Yox, özümüz aparda. Ha, apardı ne oldu? Aslında apardı xət çəkdi, yani apardı xət çəkdi. Yani həkim dedi ki, yani müalicə eləsəniz, yani bu... Bəs deməli ki, həkim, müalicəni siz eləməlisiniz? Yo, elədilər, prosto bizim imkanımız onlardır. Yani imkan nədir, həkim müalicə eləsə, sonra imkan nə eləyirsən? İmkan olmadı da, pul zəhərdən. Yani dərmanın, almanı. Ayısı oldu, almanı. Yola get, gelmə. Hə, dana, ayısı oldu. Mən buradan təbibə, Tərtər rayon, deməli, bir daha xatırladım, Tərtər rayonu Qaynaq kənd sakini Şükürov Məhəmməd Usuboğludur, şəhid atasıdır. Bu da sənədləri. Yəni adam maddi imkansızlıqdan müalicəsini elətdirə bilmir. Düzdür, elədim ata. Yəni ola bilər, Bakıda xəstəxanada elə bilər, qarşılaya bilərlər, belə müalicə zadı yaza bilərlər. Amma reallıq heç bir köməklik elə filan yox. Yəni imkan cəhətində, yəni köməklikdə düzdür. Yəni əlimizdən gələni eləyirik, amma gücünü çatmır. Gücüm çatmır da, ay sağ ol, gücüm çatmır. Mən burdan təbibə eləsələr Allah köməkləri olsun. Nə eləsələr eləsinlər. Mən burdan təbibin rəhbəri Ramin Bayramlıya, İcbari Sığorta Agentliyinin rəhbəri cənab Zar müəllimə müraciət edirəm. Atanın problemini diqqətə götürün. Nə var ki, canı çıxmır, qəşəng bir dənə ambulans təşkil edin. Şəhid atasıdır. Qəşəng gəlin. Götürün özünüzlə aparın, iynə dərmanını alın verin. Adam çatdıra bilmir də, bu vəziyyətdədir, ölməlidir. Adam oğlum can verib bizim uğrumuzda, sizlərin uğrunuzda. Bu da eləsin oğlunuzu bir dənə maşının təkəri. Qəşəyə aparın, iynəsin, dərman alın, nə lazımsa dəstək göstərin. Yetər ki, siz öz gücünüzü göstərin. Maşallah, dövlətimiz sağ olsun, təmin edib səhiyyəni bütün dərmanla, bütün necə deyələ lazım olan ləvazimatlarla. Niyə şəhid atası bu vəziyyətdə qalmalıdır? Niyə onun müalicə olmalı, niyə onun oğlu bu önümü kökə deməlidir ki, ta imkanımız yoxdur, bizim gücümüz çatmır. Bəs haradadır bu Səhiyyə Nazirliyi? Haradadır təbib? Haradadır icbari sığorta agentliyi? Mən burdan bir xahiş edirəm, şəhid atasına dəstək durun, kömək göstərin. Elə günü bu gün. Səhv deyirəm, aqsaqqa. Adam niyə baxmalıdır oğlunuza, oğlu da baxmalıdır atanın üzrə ki, bu alıcəsin, bu ölkədəki, bu ölkədəki, necə deyərlər, bu ölkədəki hər şey səhiyyə pulsuzdursa, niyə övlad bu vəziyyətdə qalmalıdır, atan bu vəziyyətdə qalmalıdır? Telefon nömrənizdə deyir, zəhmət olmasa? Bir də deyir. 050-859-31-88 051? Yox, yox, 050-859-31-88 859-31-88 Mən buradan bir daha, əmək, o qədər sosialdan danışmışıq ki, deyilə əmək əlimizdə sevir. Mən buradan təbibə, Səhiyyə Nazirinə, İcbari Sığorta Agentliyinə müraciət edirəm ki, atanın probleminə bir canə yanaşmayın. Bu şəhid atasıdır və köməklik göstərir. Heç Qurban Bayramı idi dünənləri sınağa gün, bir icra hakimiyyətindən zaddan... Gəldi, bir kilat yollamışlar. Bir kilat yollamışlar? Hə, hə. Maraqlanmadılar ki, sənin problemlər, yoxsa yolda keçən birinə vermişlər ətik ki, apa verir onda. Yox, təşəmələ kəmin gətirir. O kimdir? İsrafam. İcra nümayəndəsi, ne bilir maraqlanmadım, dərdini ki, nə varsa, nə kömək lazımdır? Maraqlanmadım, verəmək istəyirəm.
Ne bak böyle oldu kardeş. Aydındır. Bir daha təbibə Səhiyyə Nazirinə cibari sığorta agentliyinə müraciət edirəm. Şəhid atası hamımızın başımızın tacıdır. Sağ olun. Köməkli eləyin. Çox sağ olun. Canınız çıxmayacaq. Pulunuz əski olmayacaq. Ən yaxşı komfortlu özəl xəstəxanaları yerləşdirin. Kömək eləyin. Dayaq durun. Qoyun yaşasın. Bir adam yaşadığı yerdə budur. Şəhid atası yaşadığı şəhid olan. Ha? Burada yaşamışsınız. Bəli. Yaşayışın da budur. Mən bir daha müraciət edirəm. Nə hamamım var, nə şeyim var, mən işləyəm. Əlimizdə yoxdur çünki imkanımız yoxdur. Yani. Nə var? Yəni eləyə bilmirik də, heç nə yəni əldə eləyə bilmirik də, yəni. Hamamımız da yoxdur. Yoxdur. Hə, şəhid atasının, ay kişi. Çıxmaq üçün hamamı yoxdur. Bir abırçılıq var, əsən rüsvayçılıq var. O bəzən deyilər şəhid ailələrinə belə diqqət göstərir, belə kömək göstərir. Onun bariz nümunəsi bax buradır. Bax göstərilən diqqət budur. Çox sağ olun. Baxın, ayıb olsun o xəstəxanalara, ayıb olsun o təbibə, ayıb olsun o izvari sığorta agentliyinə, ayıb olsun o Səhiyyə Nazirliyinə. Ayıb olsun digər dövlət qurumlarına ki, bax şəhid ailəsi bax bu vəziyyətdə, bax bu durumda, bunun yaşayışına baxsa, bax bu geyimdədir. Boş boş danışmaqla tribünadan ki şəhid ailələrinə diqqət göstərir. Hər bir qayğı ilə təmin edəmişik. Göstərin də diqqətinizi, qayğınızı biz də görək çəkək. Çox sağ olun. Zəhmət olsa Tərtər rayonunun Qaynaq kəndi. Hə, təşəkkür edirəm. Deməli üzr istəyirəm. Şükürov. Hə. Məhəmməd Usubovlu. Telefon nömrəniz 050 de 959 059-3189-3188 Mən inanırım ki, dövlət qurumları bu ailəyə problemlə biganə yanaşmayacaq. Əziz dəyərli dostlar, mənim gücüm heç nəyə çatır demə. Videonu bəyən, rəy yaz və paylaş. Ən azından şəhidə ehtiram naminə. Təşəkkür edirəm.